Dərləmə vətənlər, salam hər vaxtınız xeyir olsun. Yaranmış problemdən dolayı, texniki problemdən dolayı üzr istəyirik. Bizim verilişimiz bir qədər gecikdi, səslə bağlı idi. Ümid edirik ki, hal-hazırda yəni hər şey normaldır və həm təsvir, həm səsə siz alırsınız. Bu gün bizim əsas mövzumuz var. Keçən dəfədə elan elədik ki, sürgündə Cənubi Azərbaycan parlamenti ki, bu parlamentin yəni əslində yaranması nəzərdə tutulub və bu parlament bir sıra, yəni dəyərləndirmələr var, yəni bu olaydan hadisədən sonra bəzən düzgün, doğru tənqid, bəzən yəni yanlış yanaşmalar var. Bütün bunların hamısında biz bu axşam açıqlama gətirmək istəyirdik. Sayın Obalı bəy verilişimizdə iştirak edir. <coughs> yəni bu sürgündə olan Cənubi Azərbaycan parlamenti ki, bir çox medialar vasitəsilə də buna toxunulubdur, haqqında məqalələr yazıblar, tənqid ediblər, eyni zamanda həm də ki dəstək veriblər. <coughs> yəni bu təbii ki bir mənalı qarşılanmır ona görə ki və belə də olmalıdır. Yəni bütün bunların hamısı bu yanaşmalar normaldır. Yəni bir bir nəticəyə, bir qərarə, düzgün qərarə gəlmək üçün 100% yüz bu tipli yanaşmalar <coughs> ə öz ə, yəni düzgün təsirini bu istiqamətdə qoyacaq. Bu yeni bir ideya deyil təbiəti bu ideya uzun zaman ə, hətta mən deyə bilərdim ki 98-99-cu illərdə gündəmə gələn bir məsələdir. Amma son zamanlar bu qərarın alındığı ki bu artıq zərurətdir. Artıq cünni Azərbaycanlıların haqqlarını hüquqlarını tam müdafiə etmək üçün Cünü Azərbaycanı dünyaya doğru düzgün, ə, yəni tanıtdırmaq üçün ə, belə bir ə, sürgündə Cünü Azərbaycan parlamentinin yaranması labüd və ə, vacibdir. İndi bu necə olmalıdır, necə başlanmalıdır ə, və hansı istiqamətdə hərəkət etməlidir? Ə, bunu hamı birlikdə, yəni burada iştirak edəcək. Fiziki şəxslər, ziallarımız, partiya mənsubları, təşkilatlar Yəni nə qədər Cənubi Azərbaycanla bağlı olan fəal xüsusilədə bizim soydaşlarımız varsa təbii ki onların iştiracı olmadan belə bir parlamentin, yəni sürgündə olan parlamentin yaranması çətin olar. Əlbəttə bu ilk növbədə biz həm də bunu açıqlamaq, gətirmək istəyəcəyik ki, yəni bu parlamentin funksiyaları nə deməkdir? Çünki bəzi ziddiyyətli fikirlər var. Yəni bilmədən bəlkə də hesab edirlər ki, ə, yəni millətin rəyi olmadan, millət iştirak etmədən parlament yaratmaq imkansız, mümkünsüz. Yəni əslində həm bu da doğrudur. Amma hər bunun ə, əvvəlində bir ə, kəlmə var. Sürgündə olan Güney Azərbaycan parlamenti. Yəni bu məsələnə məsələyə aydınlıq gətirir və hər şeyi açıq ə, ortaya qoyur ki, sürgündə olan, ondan ibarət ki, yəni ə, bir ölkənin bir məmləkətin daxilində partumanın yaranmasına təbii ki, şərait və icazə yoxdur. Ona görə də sürgün sözü burada on üçündür ki, ə, xaricdə yaşayan, yəni ölkəmizdən, məmləkətimizdən kənarda həm də eyni zamanda ə, bu bir məcburi, ə, yəni kənarda yaşayanlar indi siyasi fəal ola bilər, mədəni fəal ola bilər. Ümumilikdə, yəni vətəndaş ola bilər hər kəs burada təbii ki, iştirak edəcək və bu məsələnin yekunlaşmasında, bu məsələnin həyata keçirilməsində rolları olacaqdır. Amma eyni zamanda həm də bir zərurət var. Yəni nədən, hansı zərurətdən dolayı Günay Azərbaycanın sürgündə olan parlamenti və yaxud Günayda daha da başa düşüləsi dillə desək məclisi ə yaran, yaranmaq istəyir. Bu zərurət nədir? Bunların hamısı hər halda bu axşam Sayinovalı bəylə bu məsələyə aydınlıq gətirməyə cəhd göstərəcək. Eyni zamanda bir sıra yanaşmalar var. O yanaşmalara da biz dəyərləndirəcəyik ki, hansı yanaşmalar daha doğrudur, hansı yanaşmalar yəni var təxrib xarakterli yanaşmalar, var tənqid xarakterli. Bunların hamısı ayrı-ayrı məsələlərdir. Çiviz bularının da üzərində təbii dayanacağıq və sizinlə, yəni ə, həm həvətənərlərimizlə telefon vasitəsilə də bu məsələyə münasibət bildirmələrini xahiş edəcəyik. Rəhmət bəy, bir də təşəkkür, çox xoş gördük. Və gördünüz ki, qısa bir bizim problemimiz oldu, texniki problem. Yenə də biz yəni normal səmərə verilişə qaydırırıq. Buyurun, salamlaşın və bu məsələ ilə bağlı söhbətimizi davam edək. Cavad bəy, mən də həm sizə, həm soydaşlarımızın hamısına salam arz edirəm. Həmişəki kimi biz elə inşallah deyib keçmişik bu ə, ağır günlərimizi və ə, bu gündə ə, atalar demiş ki, bu son zamanda bir söz var deyir. İl 12 ayda bir namaz onu da şeytan qoymaz. Hə. Bir müddət idi canlı proqramı yaxşı apara bilmirdik. Fikrə gəldi ki, bu gün olacaq. Bu gündə də əvvəldə bu <laughs> texniki çətinliklər dedi ki, yox hey, hələ tələsməyin, hələ bir az işi var oçuq iş vardı bizdə imkansızlığımızdan o qədər imkansız da deyilik amma imkanlarımız bu qədər icazə verir. Eee o yenə yəni, ataların bir ayrı sözündəsək üzü şillə vurmaqla qızardırıq ki e, məsəl pulumuz yetəri qədər imkanatımız, texnikiyenlərimiz olsaydı təbii ki bunların hamısı bir gündə, bir həftədə maksimum həll olan məsələdi. Amma biz o Biz əlimizdə olan imkanatdan bu qədər istifadə edə bilərik. Onun üçün bu gün də verlişimiz yaxşı istədiyimiz kimi KPI-da getmədi. Am başlamadı, amma ki düzələcək. Yəni bu gün nəri mən tamaşaçılardan xahiş edəcəm ki, əzərliklə videonun keyfiyyətinə baxmışıq. Hı -hı. Bu videonun keyfiyyətinə baxanda da biz audiosunu qarışdırmışdı. O da düzəldi haləlik. Soydaşlarımızdan xahişimiz budur ki, elə bu verilişin 76 zamanı da bize bir yazsınlar. Video keyfiyyəti necədir? Həm satellite-da, həm də internetdə Lə necədir? Həm səsən video. Həm səsən video, xüsusilə video, çünki video hələ də biz istədiyimiz kimi şəffaf deyil. Biraz daha pəlməlik vardı burada. Elə bil bozdur, o elə bil bir dumanlıdır. O o da yavaş-yavaş düzələcək. Mən təkrärəm ki, bu 1 həftəyə, 2 həftəyə düzələn məsələdir. Amma ki, fikirlərim ki, o Sərağa gün ki, obrisi günlərə baxanda bu gün daha ə, şəffaf olmalıdır. Verlişlərimiz özəlliklə canlı proqramlarımız çox ə, ağır durumda qalmışdı. İndi biraz o düzəlir. Oçö dediyiniz kimi biz məndə narahatam bu proqram proqramın yaxşı getməməsindən amma çarə yoxdur. Yəni yavaş-yavaş öz normal qaydasına düşəcək. Yaz da gəlir, təzəyil başlayıbdı, <laughs> havalar düzəlir ə sətlər düzələcək. Bayram ərəfəsindik. Haralda millətimiz bağışlayır. Əlimizdən gələn budur. Yəni, eee, inşallah qalanda düzələr. Bə. Əhməd bəy, eee, yəni bizim mövzumuz var. Sürgündə olan Cüney Azərbaycan parlamenti. İlç olaraq, yəni bir sıra, yəni söhbətlərimiz olacaq. Amma ilç olaraq mümkünsə, eee, bu hansı zərurətdən, yəni bu meydana gəldi bu parlamentin, sürgündə olan parlamentin yaranması? ideyası fikri bəli ideyası fikri e, mən deyə bilməzdim yəni sırf bir adam iki adamın ideyası fikri deyil dedim bu soxunundur bəli bəl. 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 çoxdandır və bəl. çox bir təşkilatlar tərəfindən fərdlər tərəfindən bu həmişə gündəmdə olan məsələ idi bəli bəl. ona görə də e, zərurətdən biraz söhbət eləyək ki yəni bu ay, necə oldu ki Bir də deyək ki, gəlin başlayaq. Olmasın, qalmasın. Bu gün sabah deyirik, qalmasın. Həqiqətən Cavad bəy, yenə də mən keçən dəfələrdəki kimi yenə də biz bir məsələyə aydınlıq gətirməliyik ki, sürgündə parlament və ya təbii məclisdə təbii bias başavət olmaq lazımdır. Cavad bəy, Çün, sürgün zatt deyəndə bir də deyir ki, bəlkə məsələn biz bu təbii kəlməsini bilmirik. Ona görə istəyirəm deyəm ki, bax bilən təbii et gəlməsin bilirəm. <laughs> Zarafa. Amma baş səvadana danə-danə desək, e, məclis də təbii, parlament də təbii. Məncə fikrim sabitdir. O da məclis Azərbaycanın cənubi də təbii də. Sən yə baş səvadonun. Siz deyirəm isə. Yəni indi və ya sürgündə özə Azərbaycanında, Günə Azərbaycanın sürgündə tə, ə, məclisi və ya parlamenti ki, eyni məsələdir, parl aman və məclis yaranmıb elə. Yaranacaq. Bunu dəqiq bir daha demək lazımdır. Mən o Kopenhag iclasında iştirak ediyən birisi kimi və o 9 nəfər məsuliyyət götürübdü ki, mümkün qədər Hami ilə danışıqlar getsincə məclisimiz yaransın. Onun da üzvünün biri kimi Yenə deyirəm ki, lütfən dostlar, səmimi tənqidçilərə mənim uslub deyirəm, lütfən qeyri-səmimi tənqidçilərin və ya təxribatçıların musiqisi ilə oynamayın. Məclis qurulacaq, qurulmayıbdı. Məclisin qurucuları yoxdu. Məclis qurulacaq, orada iştirak edib qurucuların əliyində Bu 1. Sün 1 də deyir ki, məclis qurulubdu. Mən bunu filan kəs qurdu, filan kəs qurdu. Bu doğru deyil. Mən birinci dəfə parl aman o söhbətindən sonra, qaydandandan sonra da ki, biz o köhnə avadanlıqla ki, istəyirdi ki, danışdıq. Orda da dedim ki, biz o qərarımıza düzəliş gətirdik. 10 nəfərdən 15 nəfərlə məclis qurulmaz. O çox olsa, çox olsa bir klub olar, məhfil olar, klub, məhfil və ya 5-6 nəfər dost və ya tanışların bir-birinin oturub danışması ola bilər. Məclisin, parlamanın o zaman təsir olacaq ki, biz də istəyirik təsirli olsun. Yoxsa 5 nəfər, 10 nəfər yığılıb hər şeyi qura bilər. Nə qədər təsirli olar. Bax biz ona baxmalıyıq. Biz istəyirik təsirli olsun. İş görsün, ad olmasın. O zaman olacaq ki, təsirli və iş görən olacaq ki, bu əhatəli olsun. Çox adam özünü onun içində görsün, hətta iştirak edə bilməsə də və çoxları, milli fəallarımızın çoxları ona səmimiyyətlə dəstək versinlər. Biz bu 9 nəfərin biri kimi mən yenə də kameriyə baxıram, millətimizin gözünə baxıb deyirəm ki, Mən bir nəfər olaraq demirəm ki, dünya bizim əlimizdədir. Yox. Mən bir nəfər olaraq heç bir zaman klubda olmaq istəmirəm. Klub olsaydı belə bu Şikagoda bir 30-40 nəfərimiz var. Yığsaq. Bə. Oturarıq, yaxşı da bir klub düzəldərik. Gedərik nə bilin məşqələlərimizdə məşğul olarıq. Olmaz. Onun üçün məclisin əgər missionu, hədəfi Düzgün qoyulsa, o zaman onun quruluşu da düz olmalıdır. Bina əyri qoyul qoyulsa o düz getməyəcək. Onun üçün may ayının axırlarında inşallah hədəf budur ki, may ayının axırlarına qədər bir məclis qurulsun. Hamı da ora dəvətli olsun, açıq olsun, gəlsinlər. Dünyanın ən demokratik məmləketlərində Dünyanın bütün demokratik məmleketlərində millətin hamısı hər seçkidə iştirak etmişdir. %50-ni keçəndə də deyirlər çox yaxşı oldu. Türkiyədə Recep Tayyip Erdoğan demokratik yoldan seç seçilir. Erdoğanın gətirdiyi səs bura qədər ümumi Türkiyənin vətəndaşlarının səs verənlərinin, yəni vacib bir şərait olanları səs verə bilənlərin %20-si deyil. Təsəvvür eləyisiz? %80 ya səs verməyib, ya ona səs verməyib. Amma bu seçilir. Biri də ümumiyyətlə səs vermir. Səs verənlərin də çox olanda, çox olanda bu %35-ini gətiribdi. O baraj məsələsi ilə bunu çıxarddılar %49-a. Bilirsiniz. Onun üçün biz bəzi dostlar deyək ki, burda hamı iştirak etməlidir. Bu sözdə mümkün olan nəzərə gələ bilər. Aməldə mümkün deyil. Dünyanın heç bir yerində hamı iştirak etməyib. Heç bir yerində. Tarix boyu belə bir şey olmayıb. Və görək ki, nə bilim bir qılınz, tüfənci alasən eləv ev-ev gedəsən, gülləni vurasan, qapısına ensən çıxıb səs verəcəksən. Biri də səs vermir, gəlmir. Dünyanın ən demokratik ölkələrində Demokratik yollarla seçilən insanların müxalifləri var ki, deyir mən sənə səs vermişəm, verməmişəm. Sən mənim mumandım deyilsən. Ən demokratik məmləketlərdir. Bu bu məmləketdə Barack Obama seçiləndən sonra bir də de dedil ki, biz buna səs verməmişik, o bizim prezidentimiz deyil. Bax bu, bu məmləketdir. Və ya Bush seçiləndə, və ya Clinton seçiləndə, və ya Avropanın hər yerində olur. Ona görə biz belə deyə bilərik ki, parlament hamıya açıq olmalıdır. Amma biz desək hamının ixtiraçı olsun. Bu olan bir şey deyil. Mümkün deyil. Birinin pulu çatıp getməyəcək. Birinin işi çıxacaq. Bir et istəmir bu işlərə, prosesə qarşı. Biri orada gedənləri bəyənməyəcək. Biri deyəcək mən olmasa olmaz. Yəni olan olacaq. Bu bu tipli yanaşmalarla ki, hamı olmasa bundan bir şey çıxmaz bu yanlış fikirdir. Aktivlərin əksəriyyəti olursa çox gözəldir aktivlərin hamısına məclis qurulması prosesi açıqdırsa da bundan artıq biz nə istəyə bilərik? Mən deyə bilmərəm ki Cavad bəy mütləq sən gəlməlisən. Mən deyə bilərəm ki Cavad bəy biz də gedə bilərik. Və yaxud gəlməməlisən. Və ya gəlməməlisən. Biz mən deyə bilərəm ki biz də getməliyik. İndi biz getsək, iştirak eləsək, biz də o yükün bir qismətini alacaq çinimizə gələcək qabağa. Yox biz getməsək, qalıb oturub kənardan ancaq başatsaq, ancaq buna təhrib xarakterli tənqidlərlə yanaşsaq, bundan əlbəttə ki fayda çıxmayacaq. Yə onun gürəhi öz olacaq biz özümüzdə. Zərurət nədən ibarətdir? Cavab. Bu mühüm məsələ budur ki, parlumanın qurulmasının zərurəti nədir? Biz bu gün istəyirik ki, millətimizdən eşidək. İnşallah telefonlarımız da açılacaq və həmmətetənlərimizdən, soydaşlarımızdan, həmvətən deyəndə e Yəni xüsusilə mən quzey demirəm, güneyi deyirəm. Cəneyli eee Azərbaycanlarımızdan, soydaşlarımızdan eşitmək istəyirik gəlsin, zəngili, bu gün. Millət gəlsin nəzərindəsin. Uzatmadan. Sürətlə Zəngilə fikrinizi deyin. Razısınız bu parlamanın yaranması ilə ya yox? Qoyn onlar üçün qeyri-müstəqim daş atırlar. Biri var, həqiqətən tənqidi vardı. Mənim də tənqidim var. Amma biri var ki, adını tənqid qoyubdu, amma daşatmaqla məşğuldur. Keçən dəfə də danışdıq. Hər bir məsələni müzakirə eləmək çox müsbətdir. Çox gözəldir. Amma onun bir amması vardı. O müzakirə məsələni yıxmaq, dağıtmaq üçün olsa, o bəlli olacaq. Bir də var ki, məsələni düzəltmək üçün müzakirəyə çıxardırsan. Bax biz o Müsbət müzakirənin tərəfdarıyıq. Tənqid dolunsun, mütləqən tənqid olunmalıdır. Zərurət nəzərdə tutulmalıdır. Cənub Azərbaycanda həqiqət budur ki, bir ayrı millətlər kimi bizim də müxtəlif fikirli insanlarımız vardı. Müxtəlif fikirli təşkilatlarımız vardı. Müxtəlif taktikə inananlarımız vardır. Hətta müxtəlif strategiyə hədəfi ilə inanlarımız vardı. İnanlarımız var. İnannalı İnananlarımız vardır. İnananlarımız vardır. Yaxşı. Bu inananların içində əgər hədəf Azərbaycandsa, müştərək nöqtə əvvəldə bəllidir, Azərbaycan. Onun üstündə biz çox rahat oturub müzakirə eləyə bilərik. Birisi deyir, Azərbaycan gərək İrandan ayrılmalı. Birisi deyir, Azərbaycan İran içində qalıp federal olmalıdı. Birisi deyir ki, heç federalizmə də ehtiyac yoxdur. Elə bu 15-ci maddənin icrası yaxşı olar, kifayət olar. Birisi deyir ki, heç nə olmasın. Elə bu vəziyyət belə yaxşıdır. Amma o da Azərbaycanı sevir. Ürətdir. Amma bir var deyir ki, "Ənə Azərbaycan. Əgər İranə bir ziyan gələrsə, yəni farslara, Azərbaycandan heç danışmayın. Onlarla bizim müştərək bir nöqtəmiz yoxdur." Amma 15-ci maddəni istəyənlə mənim müştərək nöqtəm var. O da haqqlarımızın bir qismətini istəyir. Mən də onu istəyirəm. Amma mən ondan artıqını istəyirəm. Biz keçən dəfə danışdıq ki, Azərbaycanlı özünü farsla bərabər görmək istəyir. Mən öz sözümü demirəm orada. Azərbaycanlının oxuyuram, eşidirəm, baxıram fəallarının fikrinə. Görürəm ki, onlar bunu istəyir. Biz Onun içində indi bəziləri deməsinlər ki, Əhmədovalı deyir ki, la Azərbaycanlarla farsdad bir olsa hər şey kifayət. Yox, mən deyirəm ki, millətin əksəriyyəti bunu istəyir. İçərədəki faallar ki, tutulublar, bunu istəyirlər. Hətta onlar heç heç federalizmdən də danışan yoxdur. 15-ci maddənin e, icrasını istəyənlər var. Dəstəkləyirəm onları. Zərurət bundan ibarətdir, Cavadbey. Bu müxtəlif fikirləri insanları və təşkilatları bir yerə toplayıb, onların arasında dialoq yarada bilən, onların bir-birinə üzünə baxıb danışdıra bilən ancaq parlamentdir, məclisdir. Çünki dünyanın hər yerində məclisdə ziddiyyətli adamlar da gedə bilər. Amerika'nın, Avropa'nın, hər hansı bir mütərəqqi ölkənin, gəlişmiş ölkənin mütərəqqi baş səvadan oldu gelişməyü çöl ölkənin məclisində nümayəndələr var çı bir-birinin üzünə baxmaq istəmir. Yadımdadır, Amerikada bir senator seçilmişdi Virginiyadan. Bush ağçıq aydın təhqir elirdi, yaman deyirdi üzünə. Və hətta bir çox televiziyonda da danışdı. Yəni o sözlər qarışdı. Çox pis təhqir elirdi. Bush o zaman Amer Amerika'nın prezidenti idi. Və Bushun ə hesabından olanlar çox narahat idilər bu məsələdən ki, bir məmləkətin prezidentini bucür sən təhqir eləyə bilməzsən. Amma heçnə eləyə bilmirdilər çünki bu da millətin bir qismətinin səs verib məclisə göndərdiyi nümayəndədir. Və o o sözləri dia-dia seçilmişdi. Yəni orada bir söz, burada bir söz eləmirdi. O ancaq parlamentdə onlarla cumhuriyyətçilərin oturub danışa bilərdi birlikdə məclisdə senata. Amma onları bir yerə yığıb desən ki, gəlin siz ordan istə də burdan yığılın bir hizb qurun, təbiiqi bular tutmazlar bir-birindən. Zərurət buna görə bax nəzərdə alınmalıdır ki, Azərbaycanlıların müxtəlif fikirləri insanlarını ancaq parlamentdə biz bir yerdə görə bilərik. Amsterdam toplanısı da çoxu ona görə idi. Bir də dostlarımız geri çəkildilər təəssüflə amma yenə də gecə olmayıbdı. Parlımanı yaratmaq. Hamımızın i e, parlımanı yaratmağa kömək eləmək belə deyək. Hamımızın milli və vicdan borcumuzdur. Bu bizim borcumuzdur. Biz bundan geri oturmamalıyıq. Düzgün getməsi üçün əlimizdən gələni eləyək. Bəli. Əhməd bəy, mən xatırlayıram, təxminən bu illərlə o televiziyondakı canlı yayımda telefon edirdilər və bizə e-maillər, məktublar göndərirdilər ki, bir yerə toplanmaq, bir yerə yığılmaq lazımdır. Yəni bu məsələn o onu, o adamlar deyirdi ki, Cənubi Azərbaycanda Cənubi Azərbaycanlıların hakimiyyət tərəfindən, rejim tərəfindən sıxıntı altında olmalarının şahididir. Yaşıyırlar onu. Elə indi biri dəsi bu gün zindandadır, biri dəsi zindanı çəkib çıxıb, biri dəsi təqibdədir, təziqdədədir, şikancələr olunur. E, torpaqlarımız, yəni bölünür. E, nə bilim <coughs> Urmugölü vəziyyəti, şəraiti elə ana dildə təhsilə şərait icazəsi yox. Məvadd-i müxəddir, yəni geniş şəkildə millətimizin arasında yayılır. E, Bahalıq, <coughs> nə bilim, yəni ailə fəcizəsi, falan Bu, yəni bir sözlə rejim o qədər cünüz Azərbaycanlılara qarşı təhqiramiz üsullara əl atıb çıb və bütün bunlardan dolayı üçün daxildə sürf, yəni xəfəqandadılar. Sürf, yəni bir hökumət nizami hakimdir. Ona görə hələlik yəni millətin bir yerə səsi çıxa bilmir. Onun üçün bunlar təklif edirlər ki, xaricdə yaşayan, heç olmasa xaricdə olan, yəni azərbaycanlılar bir yerə toplaşsın, bir səs olsun. İndi bunun adını sürgündə olan parlamento da qoymaq olar, şura da qoymaq, hər nədir. Amma bu gün indi seçilib ki, sürgündə olan parlamento. Və buna görə də o milləti xülasə etmək, o millətin sözünü dünyaya çatdırmaq. Çünki bu parlamento olsa, bu məclis yaranandan sonra istər-istəməz, yəni bu bir bunun özlü parluman özü nümayəndələri harasa gedə bilər, hansısa ölkə ilə danışıqlara gedə bilər. Yəni o milləti daha güclü ifadə edə bilər, daha güclü o millətin haqlarda hüquqlarını yəni əldə edə bilər ki, ə, əldə etsin. Bu da bir zərurətdir təbii ki. Yəni bu bu fışarın fışardır. Yəni bu əslində açığı millət tərəfindən olan bu məsələdir. Ən azı bunu biz bilirik bu televizyon vasitəsilə. Doğru. Doğru. Bu bilirsiniz Cavad bəy ə imum yetlə Qəni Azərbaycanlıların sürgündə olan parlament haqqında bunun vacib olduğu vacib olduğu o qədər bəllidir ki Hələ buraca ona açıq-aydın müxalif olanlar danışa bilmirlər. Müxalif kimi danışmırlar. Amma dəhana gətirənlər var. Bilirsiniz O, o qədər vacibdir o qədər lazımdır ki müxalif olan bilir ki ona müxalifətini elan eləsə batdı bir dəfəlik tarixin getdi arasını ona görə açığı aydın demidlər üst örtülü yalançı bəhanələrlə ona tənqid adını qoyub təhrib edənlər var böhtan atanlar var bilisiz və onlardan danışacağıq indi yəni Mən istəmirəm burada kimsə vurulsun, əzilsin, amma fikir açıq olmalıdır. Sizin sözünüzə qayıdırıq. Ümumiyyətlə Cənəydəki milli fəallarımız mənə elə gəlir ki, bu son 2-3 həftədə daha da çox bəlli olubdu. Cənəydəki milli pallarımızın hamısı bu parlamanın yaranması ilə muvafiq idi. Hələmən Cəneydən Bir dənə mukhalif tapmamışam, görməmişəm, eşitməmişəm. Bir nəfər ciddiyə dolayısı yolundan ya müstəqim ömrüzə deyə ya ayrısına bir sifariş göndərə bizə ya ayrısına göndərə olar yetirsin o birlərini. Cənəydə buna mukhalif yoxdur. Mənim bildiyim qədər. Siz diqqət eləsəniz, mukhalif olan qüvvələrin hamısı xaricdə bir neçə nəfər tənqid demirəm, amma müxalif. Tənqid edilən mən də tənqid eləyirəm. Ayıra, amma müxalif. Bizim cəmaət, cəmaət təşkilatının içində tənqidçilər var. Bu prosesə düzgündür deyirlər. Amma cəmaət olaraq bəyanat verib parlamentin yaranmasını 100% yüz dəstəkləyibdi dəstəhləyib. cəmaət. Misal üçün deyim. Hı? Yəni mən hədəf burda hər hansı bir şəxs ki e, tənqid elib, onlar hamısı deyil. təxribatçılarla danışacaq qaydacıy ona. cənəydəki falallarımızın əksəriyyəti bilirlər ki, xaricdə parlman yaranırsa, sürgündə parlman yaranırsa, onların üstündən bir çox dışar azanacaq. bunu milli falallarımız hamısı yaxşı bilir. fəşar düşəcək xarici dəklərin boynunu onlar orada rahat biraz rahat nəfəs çəkə biləcəklər. 1. ikinci bizə Azərbaycan, Cənubi Azərbaycan məsələsinə bir adres lazımdır. Adres. Deyəsə deyilsinlər, ordadılar. Deyəndə Güne Azərbaycan birisi deyir, Gunas TV misal deyir. Birisi deyir, o təşkilat, bu təşkilat, o sayt, bu sayt, bu qrup. Yəni xarici qüvvələri mən deyirəm. Qüvvələr deyəndə xaricdən hər hansı bir analist isteyir danışa. Günə Azərbaycan haqqında bir şey yaza. Bilmir kimlə danışsın. Bizim mərkəzi bir adresimiz yoxdur. Bilirsiniz. Demək, bu mərkəzin yaranması indi parlamentin adı ilə ola bilər. Çünki çox sevinirəm bu fikrə gəlib çatmışıq əksərən. Hətta parlament fikri reallaşması mübahisədən əvvəl mən ona da razı idim. Kəsən bu koordinasiyon şura ilə həmkərlik arasın, fərq eləməs. Bir şey olsun bax. Bir fikir otağı yaransın. Parlament elə fikir otağıdır həm də. Parlamentdən çox şey çıxacaq. Düzgün addım atılsa. Bilirsiniz. Ona görə də içəridəkilərin sözünü kəridə ora bura çatdırmaq üçün bizim bir adresimiz olacaq xarici dövlətlər, NGO-lar, insan hüquqları təşkilatları Günəy Azərbaycan məsələsi ilə məşğul olanda deyəcəklər ki, aha, bunların sürgündə bir təbii zadı var, parlamanı var. Onlarla əlaqə quraq. Görürsüz nə qədər vacib bir məsələdir. Bəli, yadızdısa Suriya məsələsində də nə qədər milli şura yaranmamışdı. Heç nə olmadı. Amma bular yaratdılar və dövlətlərlə danışıq oturdular. Bəli. Libidə də oldu. Misrinçi də oldu. B bu da oldu. Yəni mən demirəm indi İran'dan libi çıxartmaq lazım. Hədəf odur. Biz istəyirik ki, Cənub Azərbaycanlıların mümkün qədər münsəcəm, mümkün qədər, yəni bu 100% yüz olmayacaq əlbəttə. İndidən daş atanlar bəllidir. Mümkün qədər münsəcəm top, toplanmış bir səs çıxartmaq lazım. O da parlman ola bilər. Yəni Əyer parlumanı yarada bilməsək, ən azı bir koordinasiyon, həmahəngli bir qrup adını qara saqqallar, ağ saqqallar, boz saqqallar nə deyirlər desinlər, amma bizə bir mərkəz lazımdır. Ki, o mərkəzdən mərkəzdə müxtəlif insanlar, müxtəlif fikirlər olsun və onlar qərar versinlər. Ki Qünas TV sənin siyasətin biraz da belə olsa yaxşıdır. Demirəm olar hamısını diktə edəcəklər. Filan sayt sənin bu siyasətində belə olsa yaxşıdır. Filan qrup sən də bu işi görsən yaxşıdır. Arxada otağımız olsa, bizim istiqlalçımız da olar, federalçimiz də olar, 15-ci maddəni istəyənlərimiz də olar. Hamı da eyni yolda gedər. Arxada da bulab olmayanda görəsən millətin içindən 5-6 nəfər macəra cuurunu, cuuları rejim tapar, aparar olarla danışığa gəlib millətimizi yenə dağıdadır. Amma mərkəz olanda bunları rejim eləyə bilməz. Rejim istəmir bu mərkəzi yaranсын. Siz diqqət eləsin, bizim öz səmimi tənqidçilərimizlə birlikdə, hələ onlar tənqidçilərimizdir, parlament tənqidçiləri. Görün kimlər səsə gəl. Ay bədriq salıqlar, dünyaya bom qoyublar ki, partdasın dağılsın. Bu məclis yaranmasın. İranın وزارت-i İttilatın saytlarının hamısı. Muvazi yaratdığı saytlar. Bizim tənqidçilərimiz o saytlara bir baxsınlar. Bilirsiz adınına qoyub birini. Biri deyibdi ki, elə bu وزارت-i İttilatın yaratdığı bir sayt var, təəssüslən bəzi bizim faallar da fikirlədi. Çünmən tənqid eləyirəm. Mən bunların mən onu ifşa etmişəm də bunlar qarışmasalar yaxşıdır ində özləri görürdülər. Həmin o sayta dəstək verənlər də bir dəsə həmin bu 9-15 nəfər içində idi. Bizim hamımızın adımızı bilsən nə qoyub? Muşatalar. Yəni gecə oğurluğa gedən siçanlar. Bax bu Nazirlik Təhsilatın tı saytıdır. Suaytdə olan dostlarımıza deyirəm, gördüz? Orda da mən sizə deyirdim ki, birinci hücum oradan gələcək, gördüz? Nə pis təhqiramızı yazmışdı. Azəriha. Politnous. Nazirlik İttilatı adamları. Bən. Bəllidir. Yəni burada deyir ki, bir ziyarətqah qurubsanssa, o ziyarətqahın züvvarlarını diqqət eləsən biləcəksən ki, nə qurubsan. Başa düşdünüz. Bu məsələni təxrib eliyən qrup 1-ci Nazirlik İttilatı tərəfindən başlandı. Həmin o saytdan, o saytlardan. Bən bilmirəm o hepsini. Sonra elə nağıllar yazıqlar özlərindən ki, 100% yüz yalandır. Amma mən sevinirəm olar yazmasın. Niyə? Əvvəla Nazirlik İttilat bizim bu işimizdən müxalifdirsə, deməli işimiz düzdür. 1. İkinci, qoy hamının gözü açılsın. Qoy yenə də bəlli olsun ki, o saytlar kimə işdir. Bizə bəllidir. Neçə ildir bəllidir. Amma onlar içə qeyri-müstəqil ora material göndərirdilər. Almandakı dostlarımız. Sizə də danışaram. Nə qədər material göndərirdiz bu sayt yaysın. Gördünüz? Sizə muşata dedi. Muşata yəni gecə oğurluğa gedən çirkin siçan. O ədəbiyyatda cənabda işlənilmir. Onu da bacı da birinə yazdırıblar. Adam öz adını qoyub altına. Amma o onun qələmi deyil, təllidir. Bu Temin qələmi. Bilirsiz, yəni mən istəmirəm də bunu bağçıllar yazır. Amma Bakıda bildin 5 dollar verirlər, yazırlar, nə olsun ki. Bə O qədər yeraltı baylar var, xain yoxdur. Dolud var. Evet, var. Vard. Ona <laughs> görə də bu addımların atılmasının xeyr tərəfi də vardı. Azərbaycan hərəkətində o basevadan elə bir asepsiyinasi cəryanı getməlidir. Hardan kim bizə daşa atır? hansı daşdan istifadə eləyir. Yenə bu da göstərtdi. Siz diqqət eləsaz, Amsterdam toplanışında buların Hayküyü fələyin qulağını batırmışdı. Həmen Hayküy. Harda yana, yana, yana ciddi məsələ var, orada başdılar. Vəssalam. Hə. Harda aş, orada baş doğrudur. Bular narahat olmasından bizim tənqidi dostlarımız baxmalıdılar ki, bu iş deyəsən düz işdir ha. Tənqidlər də yerində. E, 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 bəli, indi Əhməd bəy, dönək o siz deyirsiz tənqidləri yerində, ha, o haqlı tənqidləri. Bu özü çox önəmli məsələdir. Yəni elə hər kəsin sizə necə deyirsiz, tənqidiniz var, elə mənim də tənqidim var. Çoxların tənqidi var bu məsələyə. Yəni işin başlanğıcını daha ciddi şəkildə ortaya qoymaq olardı, mənə görə. Daha, yəni, ə, e, məsəl üçün mən nəyə görə deyirəm? Tutalım indi istərsəmiz İqbal Ağazadə ilə Rüfət Muradulunun adı hallanır bu məsələdə. Amma o ki kökündən məsələn bəziləri bəyanat verir və yaxud orada-burada danışırlar ki, Qızıly Azərbaycanlılar bu məsələyə müdaxilə edə bilməz. Bu da yanlış fikirdir. Qızıly Azərbaycanlı niyə öz o baskında olan, baskın altında olan öz həmvətəninə yardım edə bilməsin? Niyə edə bilməsin? Eliyər biraz da o tərəfə keçər və lazım gələrsə parlamentlə bağlı əgər edərsə hətta Azərbaycanın dövlətindən də belə yardım almaq lazımdır. Yəni bu bu ayrı bir məsələ. Amma qusi Azərbaycanda bizim çox ə, ciddi daha ciddi siyasətlərimiz var. Ciddi insanlar, yəni milli məsələyə önəm verən. <coughs> Məsələn İqbal Ağazadə dostumuzdur, amma İqbal Ağazadə Juniya Azərbaycanla bağlı o qədər Yəni bir ə, müsbət addımlar atmayıb indiyə qədər bu il müddətində və Caq, yaxud Rüfət fəl. mən Bə bunu xülasəliyəm. Və yaxud Rüfət Cənubi Azərbaycan məsələsinə dünən gəlib və 10 il idi səhər kanalında Azərbaycan əleyhinə, yəni millət azadlığı əleyhinə fəaliyyət eləyirdi. İndi nədən, nəyə görə o ayrı bir məsələ, işimiz yoxdur. Bilərək də eləyirdi, bilmərək də, amma millətin millət gördüyünü deyir. Ona görə də bu tənqid tənqidçilər ona görə haqlıdır ki, daha samballı adamlar tərəfindən, daha ciddi adamlar tərəfindən, yəni qızı Azərbaycandan söhbət gedir. Məsələn, mən bir məsələ nümunə göstərə bilərəm ki, tutalım professor Nəsib Nəsibli. Məsəl üçün deyirəm. Və yaxud var o, hətta iqtidar, müxalifət dairələrində çox belə ə, bu işlərdə öndə olan şəxsiyyətlər ola bilən, bəli. Bəli. Amma bu özü, bu məsələ bu Hayçu çü bu qədər qalxıb və bir qədər bu Hayçuun qabağında o aziz qalırsan. Elə səbəblərindən də biri budur. Ona görə də siz nə düşünürsüz? Yəni bu immunitlə bu təşəbbüsü, tutalım o o qruplar ki, orada yığılıblar, yaranıblar, yəni bir getdiniz, orada söhbətlər oldu, filan. Onu məsələn unudub ə yenidən yeni bir mərhələ başlayır və siz Baxın. doğru deyirsiz ki, hələ heç nə yoxdur və həqiqətən də heç nə yoxdur. O adamlar ki, Hayküs alır ki, ayrı cəmiət yaratdılar, biz yoxuq, nə bilin, millətin xəbəri yoxdur filan bəhman, onu yəni o bu da yalandır. Onlar yalan sözdür. Bə. Necə düşünürsüz? Yəni bu Baxın. məsələ ilə bağlı Cavad bəy. Azərbaycan da Azərbaycanın quzeyində və cəneyində İnsanlar vardı ki, eee haqqında mənfi-müsbət fikirlər var. İki nəfər qız elinin adını çəkdiniz. Bəli. Yaxşı. Mən orada iştirak ediyən bir adam kimi deyirəm ki, o iki nəfərin may ayındakı parl aman qurulacaq. O parlamanın qurulmasında heç bir zərrə təxli yoxdur. Təxli yoxdur. O iki nəfəri ümdə eləmək. Mübahisən onların üstünü aparmaq. Siz bilirsiniz kimlərin tərəfindən başlanıb. Bə. Evet. O adamların tərəfindən başlanılıb ki, ittifaqən özləri Bakıda otururlar. Zənopludur. Ömrünün əvvəlindən indiki günəcən bir gün ağlı başda işləməyib. Biz elə eləməsində ki, oturaq hər şeyi açaq. Məsələn, qışdırlar ki, sandığı açaq, tökəp panmı. Azərbaycan bu işə daxilət edə bilməz. İcazə verin. Cavadbey. Cavadbey. Albi et orası doğru. Baxın. Adam hələ mən gözümü açandan bir fikirlə bir 20-30 il olar Avropanın hər hansı bir ölkəsində yaşayır. Bir dənə iş bir gün işləməyibdir. Bir gün iş görməyib. Bir gün iş görməyib. Qaçqındır. Amma milyon milyon evi var Bakıda. Mən hardan gətirib? Yəni biz istəmirik ki, burada gətirək haqq-hesab çürüdək. İstəyirlərsə danışarıq. Özü oturub orada yedi yerdə bəllidir pulu verəndə bällidi. Nə qədər buna verirlər, onun neçə qatını ayrı yerə götürdülər, bunların adını o da bällidi. Biz istəmirik ki bu müsbət bir məsələdə gələcək o cılızların keçmişini tökəçölə. Amma o iki nəfərin ki adını səhtiz, o məsələnin çox ortaqdan bu adamlardı. Həmin bir elot. Ən azı Siz də bilirsiz. Bu xarici qiadlar bilirlər biz kimlə danışırıq. Biz oturub gündə filankəsə qoltuğun altındadır. O deyibdi ki, Bakıda bir nəfər deyibdi ki, mənim bu işdən xəbərim olmadığı üçün mən buna müxalif çıxacam. 5 dollar da verirsən getməyəm tərəfimdən danış. Bular 5 dollara, Allah haçber, 2 dollarda alıb Allah yoxdur diyenlərdirlər. 5 dollar alırlar, deyirlər Allah böyükdür. İnanclıq əşədvännəsinə deyər olar müsəlman. Onu aldı qoydu cibinə. Sonra bir gələr deyər ki, filancət ki əselməndə bir 2 dollar verim. Derən keç alılar yoxdu gökündən. Onu da deyər. Yəni 5 dolları 2 dollarla da satar. Çünki o dünən idi. Bu gün 2 dollar varsa onudalar. Sabah bir gələr deyər ki, 50 quruş verirəm. Derən keç bu dünəncə dediyimin hamısı yalandır. Onu da deyər. 50 kuruşa. 50 tümenə də digər yan. O o insanların sözüylə mübahisəni aparıb müqəddəs bir hərəkəti, müqəddəs bir ideyanı aparıb 1-2 nəfərin üstünə atıb sonra o 2 nəfəri qaralamaq. Siz adamların adını səsdiniz. Mən onların haqqında fikrimi televiziyonda açıq danışmışam. Dədiklərimin də hamısının üstündə dururam. Arxasında durmuşam üstündə deyəndə de, durmuşam. Yaxşı. Yox, hesab eləyək ki, o heç o o adamlar bu sözü heç deməyib. Yəni bulara biz görmürük, eşitmürük. Amma bir yoktur. ortada bir həqiqət də vardı, Əhməd bəy. Həqiqət -Evet budur ki, Günəy Azərbaycan parlamentini ancaq günəylilər yaradır. Bax bu həqiqətdir. Bu, Burada Quzeylinin, o birsinin rolu yoxdu. Bəlkə bular məsələdir, bu bunlar aydınlıq gətirir. Bunu milliyyətimiz bilsin. bilsin. 15 nəfərin 9 nəfərinisində bir dənə Quzeyli varsa, adını desinlər. A burda imza da atılıb, kağız da vardı. Hanı bu quzeyli dedikləri? Bu bir, bu bir həqiqət. İkinci budur ki, mən bir Azərbaycanlı güneyli olaraq, fəal olaraq arzu edərdim. Yenə də arzu edirdim ki, şimal Azərbaycanın dövləti gənay məsələsinə qarışsın. Bəli. Amma dövlət səviyyəsində məsələni qarışdırmaq üçün yox, həll etmək üçün, Azərbaycan yardım üçün, əlbətdə. yardım üçün Azərbaycan bu işə qarışsın. Mən onu arzu elərdim. Mən. Amma eləmirlər. Mən burada yoxdular deyirəm. Ona görə yox ki pis bir şey idi. Yox, yaxşı olardı. Amma yoxdular. Biz dəfələrcə Azərbaycan dövlətindən müraciətimiz, xahişimiz bu olub ki, günəy sizin bir günəy siyasətiniz olsun, politikanız olsun. Sabah hər şey ola bilər. Biz bu gəlib nəyə İsrailə demirik günəy politikanı olsun. Niyə gedib məsəl Madagaskarə demirik? O bizimkidir. Bu dövlət bizim dövlətimizdir. Adam da öz dövlətindən çəkinər? Əlbəttə ki, çəkinməs. O mənim ciyərimin bir tərəfidir. Bu gün başında İlham Əliyevdir, sabah başı olacaq. Amma mənim dövlətimdi, həm də. Yəni öz dövlətimizə biqanə qalmaq, öz dövlətimizə qarşı biqanəlik yaratmaq vətənə xidmət eləmir. O dövlətin içində bir nə tənqidim var elə? Nəzəbisim. Mən Nazim İbrahimovun siyasətini əvvəl gündən tənqid edirəm, indi də daha da kəskin tənqid edirəm. Çünki bu adam dağıdıbdı. Diasporanın dağılmasında Nazim İbrahimov qədər ziyan verən adam olmayandır. Adı da Cühya xarici də yaşayan Azərbaycan diasporasının məsul vəzir kimi birisidir. Bən. Hə? Mən bunu sevmədiyimdən demirəm, mən əməllini görüb deyirəm. Amma bu odəmətdə heç Azərbaycan dövlətini hamısı elə belədi. Bəli, biri gəlib deyə bilər ki, elə onun da ora dövlət qoyubdu. Deməli, dövlət günahkardır. Amma dövlətə biyam bilirəm ki, dövlət eyni zamanda günahsizdir Bakıda fəaliyyət eləyir. Ona nə deyirsiz? Bütün qüleylilər gəlir orda. Ağır vəziyyətdə də olsa qalırlar. Narazılıqları o qədər, yəni ayrı məmləketlər kimi yoxdur. Onlardan torpaq pul alan zət yoxdur. Rüşvət alan var, o rüşvətxor elə şimaldan da alır, cənubdan da alır. Yəni bu dövlət siyasəti deyil ki, gəlin günəlləri bu vəziyyət eləyək. Onu demək istəmirəm. Ora bizim də vətənimizdir. Onun üçün oranı biz öz vətənimiz bilə-bilə onların yardım üçün Azərbaycanın Cənub məsələsinə daxilət eləməsini istəyə istəyə mən deyirəm ki, Azərbaycan dövlətinin bu məsələdə heç bir rolu yoxdur. Keçkə ol idi amma yoxdur. Burada məclis yaranmı? Burada bir təşəbbüs qrupu vardı. Düzəliş gətiriləndən sonra bəlli ol bu qərarə gəlmişik ki, mayın axırına qədər məclis yaranmalıdır. O məclis qoyun yaransın. Gəlsinlər onu istəməyənlər, otusunlar, orada əvvəldən axıra video çəsinlər. Ondan sonra desinlər ki, burada kimdə xalət eliyibdi. Hələ bir şey yaranmadan, hələ bir iş görülmədən iki nəfəri tapıb onları qaralayırlar ki, bizi də onlarla vursunlar özdə kimlərin tərəfindən. O adamlar içə oturub, nə bilim, filan Sabirin birdən xoşu gəlmir. Görürsən, nə bilim, filancə sən mənim sözüm idi. Misal deyirəm. A bununla olmaz ki, bu bizim milli fəaliyyətimizə ziyan verən bir işdir. Keçcə o adamları arxadan şirəleyənlər, o adamların biraz da ipini çəksinlər ki, bax deyəsən yanlış yola getmişik desinlər. Çünki indi biz televiziyondadır, açıqdır, mikrofon da açılacaq, millətimizdə sözün deyəcək. Bilirsiniz. Cavad bəy, tan gədciləri. Əhməd bəy, mən mən belə başa düşdüm ki, ə, yəni bu ə, hər halda birazdan telefonlarda açıq olsa, millətimiz də bilsin ə, nələr başa. Sizin danışdığınızda mən belə başa düşdüm ki, hal-hazırda Cüneyd sürjündə olan cüni Azərbaycan parlamenti adında bir qurum yaranmayıb. Bəli. Sadəcə ə, bir iddia faallar ora toplanıblar. İndi hər kimin təşəbbüsüylə, öz təşəbbüsüylə və ya başqa təkliflə toplanıblar və bunun yaranması haqqında Qərarl bir qərar çıxardıblar. Bu da, yəni burada da məntiq var. Doğrudur yəni. Bunu kimsə inkar edə bilməz. Yəni parləm əgər qərar olsa Cüni Azərbaycan a, parlum parlamenti yaransın və birdən-birə min nəfər, 500 nəfər göydən düşüb orada hamısı bir yerə yığılıb və falan. Bu özü buduzə sərf elər, bu özü bir Mümkün çox şeylər, yəni bu imkansızdır. Yəni bu buna yenə də deyirlər təşəbbüs qrupu. İndi bu indi bir də quyaca Amerika kəşf edilib. Deyir ki, biz deyəndən sonra adını qoydular təşəbbüs qrupu. Yəni bunun adı təşəbbüs qrupudur. Yəni bir 5-10 nəfər toplanıb belə bir təşəbbüs göstərib ki, biz gələcəkdə 1 ay, 2 ay, 5 ay, 1 ilə belə bir qurum yaratmaq istəyirik. Yəni bu Sanırım ki bu belədir. Belə bir qrubun yaranmasını istəyirik. Çünki çünki yanlış bilgiclər yayıldı. Keçən dəfə, yəni bu əsas problemləri hə. yaradanda da bir o yanlış biliklərdir. Ki Cənubi sürgündə olan Cənubi Azərbaycan parlamenti parlamenti təşkil verildi. Üzvləri də falançəsər, falançəsər, yəni kim bunu eşitsə, bunu kim oxsa, yəni e, təəccüblənər ki, bu, bu necə ola bilər? 9 nəfər cavab deyir buraya intənqidçilərə qayıdacağıq biz. Yəni bu bu məsələyə tənqid yanaşanlara da qayıdacağıq. Tənqid yanaşanların biri də səhxlət. Mən də tənqid yanaşmışam özdə hamıdan əvvəl. Amma tənqid o, o mənada olmuyor ki biz gəlin bunu yıx haxtağda qoymayaq belə bir şey olsun yox. Ki, olsun, yaxşı olsun. Gözəl olsun. Baxın. Bu parlamanın yaranması ilə müxalif varsa bu günləri televizionumuz, telefonumuz açıq olacaq. Hər kəs zəng eləsin sözündəsən. Muvafiq də varsa zəng eləsin sözündəsən. Yaranması ilə. Bu bir. İkinci. Mən orada o üzvlərin biri ola-ola dəfə-dəfə deyirəm ki, belə bir parl aman yoxdur. Bir gələc deyə bilər vardı. Amma tələsməyəcək. Mayın axırlarında yığılsaq parl aman qurulsun onun adı da olacaq sürgündə Azərbaycanların birinci parlmanı birinci və onun qurucuları da olacaq orada iştirak edənlər səmmən o birisi məlli məlli yox hər kəs ki orada var mən varsa mən də biri olacam siz varsınız siz də biri olacaqsınız Hüseyn gələcək o da biri olacaq Miri gəlsə o da biri olacaq gəlməsi olmayacaq Məsələ budur. Mhm. Tutalım ki, tutalım ki, doğrudan da burada bir təqəllüb olub, bir 5-6 nəfər gedib deyiblər biz parlman yaratdıq. Tutalım deyirəm. Əlbəttə belə bir şey yoxdur. Uzaqda deyilik. 2 aya hamımız yığışaq, bir də parlman quraq, əmələ gələn o birisi ləğv olsun necədir? Hələ tutalım deməyə e, yaranıbsa. Elə bir şey yoxdur. Quraq. Mən də o 9 nəfər içində olanların biri olaraq burdayam. Hami gəlsin, mümkündür. Hami açıq olsun, gələnlər gəlsin, yığışın, parlamentimiz də qurulsun, od olacaq parlament. Ondan sonra kim gəlib deyəcək? Yox, siz dəyilsiniz. Görürsüz necədir? Yani, yəni 1 2 deyə ay, baxın bu tənqidçilər bir neçə yerə bölünür cavab piriddəsi o görüntü k yaranıbdı. Onun rahatlıqlar vətəngidlər var, düz deyillər. Yalnız görüntü yanlış yaranıb. Belə bir görüntü yaradıblar ki, filan kəslə filan kəs Bakıdan durub gəlib quzeyə, cənuba parluman yaradıb. Bax bu bir yalan. Yalanın biri budur. 1. Bir. İkinci bud ki parluman yaramıb, yaranmayıb. Mən əgər Dərsisə yaranıb biri də mənəmsə mən deyirəm yaranmayıb. Mən deyirəm yoxsa deyir ki, yox sən orada varam. Mən mən deyirəm ki, yoxam orada. O elə bir parlaman yaranmayıb bəndə olan. Biz ona düzəliş gətirmişik. Ki ha, bu müvəqqəti təşəbbüs qrupu kimi fəaliyyətini eləsin. Parlamanımız yaranacaq. Hamıya da açıq olsun. Çalışaq, hamını dəvət eləyək gəlsin orada. Hər kəs gələ bilirsə parlaman yaransın. Görntünü Elə yaradıblar ki, o görüntüyə baxan tənqid eləyir. Və bu görüntünü yaradanlar da yanlış adamlardılar. Birinin neçəsini mən dedim. Vezirat İtlahatın müstəqim nümayəndəsidir saytıda. O birisi Fəranət yəni, mə indi çikirin. yəni bir qədər də açıqlayaq. Bu təşəbbüs qrupunun dəvətləri hansı əsasda oldu? İndi buten qitçilərimə kəsim qaydaq dəvət, yəni qutarım qaydaq dəvətlər. Bu fikirdir əlbəttə. Biz hər hansı bir qərar üstündə danışmırıq. Hə. Tənqidçilərin bir dəsi o yaranan görüntüyə görə tənqid eləyirlər və düzələyirlər. Birdə fikirləyib elə 9 nəfər bir klub yaradıb olub parlıman. Mən də onu eşitsem, mən onlardan da ağır tənqid eləyərdim. Amma bu doğru deyil belə bir şey yaranmayıb. Tənqidçilərin bəziləri biz burada da burada xarici dəkilərin 90-ı dəstəkləyir. O 105 ki, 110 ki tənqidi yanaşırlar, onlara mən istəyirəm, eee, <laughs> də, e, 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 onları kateqoriləyirik. Onların biri dəsi səmimi tənqidləri vardı və yanlış görüntüyə görə tənqid eləyirlər. Onların bir neçəsi Bunu narahatlar ki biz niyə olmamışıq. Biz olsaydı tənqid edəməzdik də demirlər amma görünür də narahatçılıq bir burdadı ki biz olmamışıqsa deməli biz mühüm adam deyilmishik. Burada elbuki mühüm qeyri-mühüm yoxdu. Bir canını ota salır istəyir bir iş görə. O deməkdir ki o onun yanında olmayan da bu qədər mühüm deyil. O da inşallah o bir dəfə gəlsin, bundan da çox iş görsün. Yəni biri də deyir ki mən yoxamsa narahat. Bir ittisa təxribatçıdır. Təxribatçılarının bə bəziləri birbaşa bəziləri birbaşa İranın hökümü ilə, çünki yazılar var ortada. Yazır bir dəs qısqanclıq üzündən təxribata başlayıbdır. Bəzilərinin daha dərin məşğululuğu var. Nə İrandır, nə qısqanclıq. Onlar deyillər ki, belə bir parluman yaransa biz yandıq. Çünki kiçik-kiçik dərələrdə ağalıq eləməyə olar. Bunlar hamısı bir yerə yığışanda bir dənə adres çıxacaq ortaya. O adresin içində olmayan qalır kölgədə. Bu adam da o hamiindən istəyə bilmir. Zati mahiyyəti bunun təkrə olluqdadır. Eləyə bilmir. Və görürsünüz ki Əksəriyyətin içindən gələndə onun havasına qulaq asan olmayacaq. Çünki o təh salır. Yanlış simdə köklənib. Ona görə də musiqini yaxşı bilməyən adam ya orkestraya onu qoymazlar, ya da özü başa düşür ki, ora mənim yerimdədir. Gəl belə olsun ki, orkestr yaranmasın. Çünki bu təh salacaq. Olay o birlərlərin həmdəm ola bilmir. Eyni havada çala bilmir. El köçdə çala bilməyəcək bu. Ustalığı yoxdur. Zatı xarabdır. Hər nədir. Başa düşdünüz? Bir adam içi Sovetlər sistemində zidd təşkilat təhsilatı görübdü. Zidd təşkilat təhsilatı görüb ondan biz gəlib həmkarlıq gözləməyimiz əbəsdir. İnşallah o da olsun. Mən demirəm olmasın. Amma biraz çətin nəzərə gəlir. Biri var ki, ev tikməyi düzəl öyrənib. Biri var ev yığmağı öyrənibdir. İndi ev yığmaq təlimini görəndən biz deyirik ki, gəl ev tikək. O da düzələ bilər. Amma çox çətindir. Bilirsiniz, o ev yığmağı öyrənən bilir evi necə yığar. Bilir necə cədv yaradalar. Elə bir atmosfer yaratsın ki, hər kəs o atmosferi görəndə desin ki, mənim də elinə bir çülüq verin, bu sındıracam bu evi, yıxacam. Bilirsiniz, onlar döyürə görəblər. Həm də İttihadı Cəmaari şurəvi zamanı. Belə bir adamlardan dostlarımız diqqətə eləsinlər ki, bu adamların bəlkə də şey niyyətləri də yıxmaq deyil doğrudan, amma təlimi budur. Biz təlim Zir bina əyri qoyulubsa, adam düz fikirləşə bilmir. Eləsi var deyir ki, bilirsiz nəyin? Heç də nə qurmuyor. Otraq fəqət danışaq. Nə qədər danışaq? Danışaq dədir mümkün gedər. Çox ki, mən danışmaqda müxalif deyiləm. Şəxsən mən Əhmədov bala. Amma nəyi və nə qədər? Onların hədəfi budur ki, heç nə qurulmasın. Biz varıq da deyir. Siz də olun, biz də olaq, hamı olsun, amma birlikdə olunmayaq otaqda bir-birimizlə danışıq aparaq. Elə dostlarımız vardı ki, doğrudan bu parlamentin yaranmasını istəyirlər, amma elə bir şərait qoyurlar ki, bunu yaratmaq və onun yaranmasının da hələ bucaq bir iş görsün də. Bu yaransa da heç bir iş görə bilməz o dostlarımızın dediyi kimi olursa. Adını qoyurlar təvafuq. Təvafuq olmalıdır hər şeydə. Təvafuq olmasa heç nə olmasın. Yəni deyək 50 nəfər orada üzvü varsa, gələcəkdir. Ya parlamento yarandı 50 nəfər də üzündədir. <laughs> Dostlarımızın biri dəstəyir ki, 50 nəfər hər şeyə gərək təbii 100% təbavvuq eləyirlər. Təbavvuq elə məsələlər olmaz. Yəni 50 də nə veto haqqı. 49 nəfər deyəcək ki, qatıq ağdır. O bir nəfər deyəcək, mən təbavvuq eləmirəm. Və Nizamnamədə, ayınnamədə yazılıb ki, təbavvuq olması olmaz. O bir nəfərin qatıq qarası deməyinin hər şey deyəcək bir -birini. Bu yəni gəlin yığışın avara qalın o deməkdir. Biz də avara qalmaq üçün yığışmamalıyıq. Biz bir iş görmək üçün yığışmalıyıq. Demokrasiyanın da birinci əsası əksəriyyətdir. Əsaslarından biri yəni. Bir yerdə ki təvaffuq etsə. Mən də təvaffuqun tərəfdarıyəm. Keçcə məclis də qurulsun, keçcə məclisdə hamı müttəfiqil fikir olsun. Keçcə Mən də onun tərəfdariyam. Amma birdən olmasa nə edəcək? Qoyayırıq səsə. Əksəriyyət nə idəsə, onu qəbul eləməsək də biz digər kələ bu dəfəlik əksəriyyət bunu dedi. Gələn dəfədə biz çalışarık ki, məsələn deyiək ki, mənim səs sözüm səs gətirmədsə, gələn dəfə daha bir ağıllı fikir ataram ortaya. Daha adamlarla danışarım ki, filan gəzər. Bunu dəstəkləyim, bunun müsbət tərəfi budur. Əgər tutarsa tutdu, tutmasa mən nəyinə im bez. Bilirsiniz. Qaldı ki, Demək, tənqid edənləri mən yenə deyirəm. Əksəriyyəti yaranmış cəvvə görə, görüntüyə görə düz deyillər, amma görüntünü yaradanlara diqqət eləməlidilər. 1. Biz parluman haqqında çoxlu proqramımız olacaq Cavad bəy. Orda iştirak edənləri də danışdıracağıq. Ayrı adamları da danışdıracağıq. Baxtımız var. Və biz ən azı et olmasa həftədə də bir dəfə bu həftə danışmalıyıq çünki zamanımız azdır. Bə. Hə. Yaxşı. Amma qurumauçdur. Bax, baxın. Mən bu televiziyanın məsululu kimi deyirəm ki. Adımı nə deyirsiz deyim. Hər kəs istəsə yaxşı bir fikrin yaranmasının qarşısını ala. Mən demokratiya adı ilə, söz azadlığı adı ilə bizdən tələb eləyə ki, biz onlara imkan verək, gəlsin bu parlamanın yaranması çəkcin zibilə. Mən o xəyanəti qəbul eləmərim. O işi görsəm xəyanət olar. Qəbul eləmərəm. Biri deyək, ki, yox parlaman yaransın, amma gəlin bunu düzgün yaradaq, tənqidlərimiz var. Tamam. 100% məmbaram. Hər kəs istəyir onu dağıtsın, keçsin İran saytları ilə həmkarlıq eləsin. Bizdə yox. İndi bizim adımıza nə deyisiniz? Adı nə qoysuz qoyun. Demirəm mən deyən olsun. Mən dediyimin əksindən. Amma düzgün yaradın. Amma yaradırıq adı ilə gəlib təxribat olmasın. Təxribat da odur ki, biri budur ki, deyəsən ki, bunu günəllər yox güzəllər yaradıb. Orda 15 nəfərin adı var, 20 nəfər toplanıb, imza atanların hamısı Günəylidir. Bir nəfər dəri yoxub bu imzaları mən qəbullandım. Bu elə quzeylidir. Hanı? Hanı bu quzeyli diyenlər, biri gəlsin bir də imza göstətsin ortaya. Nə at oynatmaq dərədə asandır. Çıxı hamının qabanda gəlin deyən görək ha, hansı səbəblərə gürdüyəsən. Bir nəfər gəlib miyancığı gərilibdir. Əcəb eliyibdir. Mənim tənqidim var dediyiz adamlara. Televiziyondan da danışmışam, yenə də sözümün arxasında dururam. Amma insanların Hamının keçmişindəki səhvlərini getsək, bu dünyada daş üstünə daş qalmaz. Bu dünyada səhv eləməyən adam varmı? Adam eləyibdi, səhvini eləyibdi, indi istəyir düz bir iş görə. Nə eləyib? Miyancı gərilibdir. Ortalıqda onunla bu küsül adamları deyir ki, mən səndən də haşirəm, mən səndən də haşirəm, oturum danışım. Bu pis bir şeydir. Bəziləri xüsumatı utanmamaqlığı o qədərliyə çəkdiriblər ki, deyirlər bunu İran yaradıb. Görün işə baxın ha. Hər bağıştayın dərədən gələn gəlir bizə çamur atır. Yəni Əhmədobalı 10 ildir, mən özümü deyirəm. Hələ o birlərin işim yox. Mən 10 ildir ən azı fəaliyyətim hələ televiziyonda millətimizə bəllidir. Mən İrana işləyirəm. Bəllə İran da İranın yaratsa. toruna düşər ha. İran da yararsa qəbuldur. Yaradır bizə qəbuldur. <laughs> axı ah, İran <laughs> axı ah, məntiq cavabdır. Əgər gündə sürgündə GNU Azərbaycan parlamentini yaratmaq istəyirsək, buyursun gəlsin Cavad bəy. Başında serçə qədər beyni olan adam inanmaz ki, axı İran dövləti Elbette. bizim əlimizdən parlament yarada. İran dövləti yaradarsa öz adamları var, yaradar. Amma öz adamlarının əli ilə. Əgər orada Məni biri İran adamı bilirsə, mən özümü deyirəm, orada 15 nəfər özü özündən müdafiə eləsi. Əgər məni biri İran adamı bilirsə, vay bizim halımıza. Başa düşdünüz. Yəni bir də çirkinliyi o qədər çoxaldıblar ki, hətta bu sözləri atırlar orduya. Deyib, bu nəm bəd bəqliyi ola bilməz ki. Ona görə tənqidçi dostlarımızdan xahişim budur ki, mənim tənqidizəli mən də sizləndəm varam. Amma diqqətli olun kimlə ağzaza verirsiniz. Tənqidlə tənqidin fərqi var. Düzəltmək üçün qurucu tənqidə ehtiyac var, həmişə də olmalıdır. Amma dağıtmaq üçün imkan verməyəcəyik biz. Ya bu parluman yaranacaq, düzgün yaranacaq, ya da qoymayacaq bunu çamura çəksinlər. Saxlarıq sonra yaranar ama qoymarıq çamır səsinlər bunun adını batırsınlar. Bizə muşata, muşata deyənin özünün sülaləsinin Muşata olduğu hamıya bəllidir. Mən televizorun qabağındayam. Keçmişimi də, var yoxumu da, ailəmi də tanıyanlar tanıyır. Pərdənin arxasında danışanlara Muşata deyirlər. Muşata odur ki, ayrı muşatadan hökm alır, yazır. Ayrı muşatanın yazısının altına öz adını qoyur. DNS nömrəsi vəzirlik təchəssürü İrandan çıxır. Onlar bu şata. Onların vəziyyəti aydın yani, deyil. Bilirsiniz, mən onlardan ona görə görürəm, bir də yaxın heç saya salmırdım. Amma bəzi bizimkilərin bir dəsi gəlib görən kimlərlə ağzı ağız ağza veriblər. Və bu Və bu dərhaldan da insan rahat eləyir. Çə bizimkilər tamamilə tənqid yerində. Ağlımız olsun. Düşmən bu məsələdən elə sui-istifadə edəmsin ki, heç vaxt biz bir-birimizin yanında otura bilməyik. Mən 15 nəfərin içində çox olsa 5-i və 6-sı ilə, ilə oturub-tura bilərəm. Çox heç oturub-oturub durmağa heç halım da yoxdur. Amma nə olsun ki, vətən yolunda biz hər gücəşdə getməliyik. O birləridə həmçinin Bəlkə o 15 nəfərin 14-ünün də məndən xoşu gəlmir. Amma vətən yolunda oturmuşuq bir yerdə. İstəyirik müqəddəs, yaxşı bir iş başlansın. Biz də kömək eləyək. Biz başlaqtmırıq. Biz də kömək eləyək. Başlansın. Ham, hər kəs gələ bilər, gəlsin. Parlament qurulsun. Kopenhag yaddan sıxsa Çox sadə bir bə məsələdir. Bu ə, dəvətləri mən soruşdum. Bu əsasdaydı. Bir də mötərizdir ki, məsələn, bəlkə də haqlıdırlar. Niyə niyə məsələ məni dəvət etmədilər? Baxın Cavad bəy. Parlament yarana anda hər kəs desə ki, mən gedirdim, qarşıma aldılar. O zaman haqlıdır. Parlament yaranmadan üç nəfər, beş nəfər oturub yerdə danışması çox sadə, çox məmurdur. Çox məmurdur. Yəni buna böyük burada böyük bir faciə yoxdur, heç problem də yoxdur. Qardaşım, 15-20 nəfər oturub deyirlər ki, gəlin yığ çayın. Heç hədəf orada bir şey qurmaq da değildi. Hədəf əvvəldə bu idi ki, bu ihtilaflı insanlar otusuna bir yerdə danışsınlar. Ora ihtilaflı insanlar yığılmış, yığılmışdı. Bir ittəsi Hə bu yaxşı bir şey idi. O qədər orada müsbət oldu ki, dedi ki, elə biz birlikdə yığışaq, kömək edən parluman da yaransın. Bu müsbət bir şey idi da. İndi ixtilaflı insanların ixtilafı azalıbsa, buna sevinmək lazımdır. Ən azı üzdə azalıb. Mən filan kəsi gələcəklər televiziyonda danışacaq. Tənqid insanlara elədim, tənqidim yerindədir. Arxasında da dururam. Am olmadı məni onlarla qanlı bıçaq düşman deyiləm ki. Biz hər halda eyni vətənin evladlarıyıq. Ələlə verib bir müsbət işdə görməliyik. Bir var elə həmişə bir-birimizi tənqid eləyək qalaq. Bir də var tənqidimizi də eləyək. Yeri gələndə düşmana qarşı işbirliğimizi də aparaq. Və o düşman yaddan çıxmasın. Ona görə heç kəs narahat olmasın ki, onunə dəvət olunmayib. Olunmayib, olunmayib, nə olsuncuq? Ora, bəlkə onların o qədər ixtilafı yox imiş mənimlə. Ona görə dəvət olunmayıb. Düzdür. Bura ixtilaflı insanlar gəlmək üçün oturun, görün, görüşüb danışa bilərsiniz. Çox da yaxşı bir işdir. Aydındır. Və bu hər kəs bilir ki, yəni bu parlamanın yaranması üçün bunun arxasında kifayət qədər bu düz olmalıdı. Bəli. Yəni bu çox önəmli bir məsələdir. Bəlkə də elə elə başlanğıcdan bir bunun haqqında danışmalı. Ə birinci mən istərdim ki, o söhbətlərdə hallanır ki, burada Amerikanda əli var. Amerika bu məsələlərin hər hansı ilicisi var. Mən arzu elyərdim ki, Amerikanın da əli olsun. Çox arzu elyərdim onu. Yəni heç bir ağıllı bir insan deməz ki, "Güney Azərbaycanda istəyir parluman yaransın sürgündə. Amerika da ona dəstək versin. Verməsin." Bağışlayın. Ümumiyyətlə parlamanın yaranmasının səbəblərinin biri budur ki, biz o bir məmləketlərdən dəstək alaq. Hı -hı. A bunu bu məsələni bilən, bu işi bilən ağıllı hər hansı bir ağıl, digər ki, Amerika olmasın. Dünyanın 1 nömrəli güc güclü məmləketidir. Özdə təsir edici siyasetinə təsir edən birinci məmləketdir. A bunu bir zərrə beyinin olan, heç bir quş beyin adam da digərçi inşallah o da gəlsə Yəni siz bilirsiniz də, bu da o İran ittifaqından gələn xəttdir ki, a, bu gördüz, bunlar Amerika dəstək verir, bunlar Azərbaycan dövləti dəstək verir və tutuğuşu kimi bəzilər də bunu təkrarlayır. Baxın, yəni bu baxın mən deyim Çağatbəy, öz fikrimi deyirəm yenə də. Arzu edirəm ki, parlamana hamı gəlsin. Elan edirəm ki, mən bir nəfər olaraq milli fəallarımıza bu parlament açıq olmasını əlimdən gələni eləyəcəm. Bir nəfərəm. Mə? ayrılarının tərəfindən danışa bilmərəm amma mən özümü, sözümü, işimi kontrol edə bilərəm. Bilirəm ki, təhdə dəyiləm o işdə. Amma mən öz tərəfimdən danışıram. Nə təşkilat, nə kimin sənin tərəfindən yox. Arzu eləyirəm mən bir nəfər olaraq arzu eləyirəm ki, demokratik məmləkətlərin tək biri yox, ikisi yox, hamısı bizə dəstəknə versin. Hıh. -hı. Hamısı. Hədəf odur. Arzu elərdim ki Azərbaycan dövləti buna rəsmi dəstək versin, amma verməz. Özümüzü aldatmıyıq. Arzu eləyirəm ki Amerika bunu rəsmi dəstək versin, amma verməz. Özümüzü aldatmıyıq. Keçicə olsun. Başarışdır. Qaldı. Qaldı ki maliyyə məsələsinə. Mən özüm ora cibimdən pulumu qoydum, bilet aldım. YBM-in də xərçini də özüm verdim, qayıtdım, gəldim. Babamın. Mənim bildiyim qədər hami öz biletini alıb getmişdi. Mənim bildiyim qədər bəlkə biri o birisindən kömək alıb, onu mən deyə bilmirəm, amma mənim bildiyim qədər bilirəm ki, burada bir budcə yox idi ki, onu paylaşa hər özünə bir bilet ala. Bu Australiya bileti zadı deyil. Səfəri deyil ki, getdilər, bəziləri getdi qayıtdı, sonra pul üstündə qanlı bıçaq oldular. Belə bilmirdilər. O adamlar çıxardı bu sözlərin bir dəsini. Ə Əhməd bəy, bəs bu ə, tutalım may ayında və yaxud hər hansı gündə elan olundu, vaxt təyin olundu, ölkə təyin olundu. 1000 nəfər, məsəl üçün deyirəm, 1000 nəfər toplandı, gəldi. Orda zal var, orda o, yəni bir çox xərclər var, təbi ki, yəni bəzarafat götürən bir iş deyil. Bunlar necə təmin olunacaq? Bunlar necə indidən, yəni bu üçün bir qrup yaranıb ki, bu iş öhdəsindən gətirsin. Elə insanlar var çox, ə, yəni mənəvi baxımdan, fikir baxımdan çox dəyərli insanlar da, amma bəlkə tutalım gəlmək imkanı, şey, o, o pulu filan yoxdur. Yəni ə, bunları necə həll etmək olacaq? Bunlar siz yəni bunu mən ona görə deyirəm ki, aya hə bu iş baş tutacaq, aya hə yox. Bəli, bilirsiniz necədir Cavad bəy. Əyyəgətəndə Bizim məfəllədlərimizin biriddəsinin mali imkanları onlara o icazəni vermir ki, yani 100 dollardan 500 dollardan artıq çöməyləsinlər. Amma mən inanıram ki, könül olursa, istərsə, bizim mali müşkülümüz yoxdur. Çünki biletimizi özümüz alandan sonra, hotel pulunu özümüz verəndən sonra, bir də salonun pulunu yığmaq üçün ora gələnlərin hərəsi 20 dollar bir salonuna pul çıxdı. Burda böyük bir bucdə də lazımdır. Heç nə lazım deyil. Əlbəttə ki, yaxşı olardı ki, bucdəmiz olsun, gələ bilməyənlərə, imkan olmayanlara da yardım edəcək, onlar da gəlsinlər. Yaxşı olardı bu. Amma hələ o yoxdur. Bəlkə məclis qurulandan sonra məclisin özünün fondu açılar, oradan-buradan yardım yığar. İkinci məclisi bundan da böyük möhtəşəm tutar. Amma həqiqət budur ki, indi bir də ora Məyyən bu mali məsələyə görə gedə bilməyəcək. Buna deyim, təhməli deyil. Bəziləri vizə ala bilmir. Məsələn, Türkiyədəki ticarətçilərimiz var, cəvanlar. Ora gələ bilməyəcək. Vizə ala bilmir. Yəhsən, nə bilim, hər hansı bir səbəbiş Türkiyədən çıxmır hələ. <coughs> Yaxşı. İnsafdandır ki, onlar kənarda qalsın. Biz onlara bir mexanizm yaratmalıyıq ki, dəyərli insanlarımız bu məclisin içində olsunlar. Türkiyədə bir çox bizim dəyərli insanlarımız var. Türkiyədə təpə heç nəfər deyil. Yəni yeri gəlirsə ayrı-ayrı gələ bilməyən ölkələrdən Skype vasitəsilə də qoşulub Qoşu, kimi vicimi... fikirdir də biz bunları danışmalıyıq. Bəlkə də biz kim orda Skype-la qoşulsun. Orda canlı mübahisələrdə iştirak etəsin. Nə bilim paltakla qoşulsun. Ə, hər halda kandida olsun, seçilsin. Bilirsiniz Eləsi vardı ki, bəlkə o gün xəstə oldu, gəlmədi amma dəyərli birisidir. Üstün o gün xəstə olubdu, biz də onu deyə bilmərik ki, qaldı kənarda. Yo, siz dediniz ki, o adamlar, yəni o məclisin üzvü olacaq ki, ora gələcəklər. İndi iştirak eləyəcəklər. Bir eləsi var, gəlmədən iştirak eləyə bilər. Nə olsun? Yəni deyirəm, bu mənim fikrimdir. Mən o 9 nəfərdən biriyəm, 15 nəfərdən biriyəm. Ziallarımızdan, eee, təşkilatlarımızdan bu 9-dan 15-dən nəzər yığıb ortaq bir nöqtəyə no gəlməliyik. Məsələn, mənim özümün fikrim var, sizin var, hamının fikri var. Məncə olsa mən deyərdim ki, kota qoyulmalıdır. Ordadakı məclisin üzvlərinin 50%-i -si gərək cavablı. <coughs> Bağışlayın. Cəvan ola, çünki Cavad bəy. Hərəkətimiz cəvanların hərəkətidir, daha çox yadımızdan çıxmasın. Cəvanların orada olmasının həm də gələcək üçün kadr düzəltməyə vacib olduğu bəllidir. Biz mən indi yaşımın çoxunu keçitmişəm. Ortada olsam qocalara daha yaxınam. Ortada da olsam. Amma 20, 25, 30 yaşında təsəvvür edin bizim parlamentdə nümayəndəmiz olar. Nə gözəl olar. Siz çox yaxşı olar. Onlar 3 ilə 4 ilə nə qədər təcrübə sahibi oladılar. Tartışmanı öyrənəcəklər, savaşmanı, barışmanı öyrənəcəklər, müzakirələri öyrənəcəklər. Hamsı lazımdır bunlar. Biz bu televizyon açılmadan nə qədər paltaqda öyrənmişdik, adınızda Cavad bəy. Təsəvvürin paltaq olmuydu, birdən birə televizyon açaydı. Bəli. Yəni təcrübə pulla alınmır. Onu yaşamalısan. Əldə etmək üçün. Onun üçün 50% cəvan olmalıdır. 50% arzumuz olsun ki, qadınlar olsun, xanımlar olsun. Amma həqiqət budur ki, o qədər yoxdur. Mümkün qədər xanımları ora doldurmaq lazımdı. Mümkün qədər. Və dəyərli mübariz xanımlar vardı ki, bu hərəkətdə qabağa düşə bilərlər. Mənim arzum onlardı ki, parnumanın rəisi birinci rəis xanım olsun. Olsun. Biz də olaraq onun su gətirən əlini yumağa. Yəni o qədər bizə iftixar olardı. Günə Azərbaycanın birinci parlamenti qurulur, qurulur sürgündə rəisi də olur, sədrli olur bir xanım. Görürsünüz də gözəl olar. Nə qədər dəyərlidir olar. O İrandan çıxmış ad rəis olur xanım. Yəni buların üstündə biz fikirləşməliyik. Mən arzulərdim ki, soydaşlarımız bu parl aman necə yaransın, kimlər olsun, nə bilim tərkibi necə olsun, necə buca abır gətirsin, onları danışmaq lazımdır. Onun yenə gəlib durasan ki, filan kəs gəlib bura, o da orada işdi, bu da burada keçmişdə 30 il bundan əvvəl bu bu işi görürdü. Gəl görürük 30 il bundan əvvəl kimlə iş görməyibdir. Açayın ham bütün sandıqları, ondan sonra əmo otursun, danışsın. İndi adam belə tutalım ki, mən keçmişimdə ən dünyanın ən böyük cinayətini diləsəm, İndi bir ağıllı bir işə girmək istəyirəm. Mənim qarşımda niyə alırsınız axı? Mən özümü dərimi, kimsəni zadı olmasın. Qardaşım, əgər də gördüz mənim niyyətim pisdir, bura gəldin, dəstəylədin, çox sağ ol, bura gəldin, amma deyəsən sənin niyyətinə xoşumuz gəlmədi, səsimizi də çıxartmırsan, çox sağ ol. Niyyəti xoş, niyyətli adam yığın ora. Mən demirəm kimsənin pis niyyəti var. Yəni bu mənim bu sözümü də ayrıcılıq təbiri eləməsinlər. İstəyirəm deyim ki bir az toleranslı, biraz xoşbəyin, biraz daha xoşgörülü baxsaq məsələlər çox həll olar. Yəni e, o zaman həll olar ki, hər kəs sizin kimi yanaşsın. Yox, mənim Çüncü, kimi yanaşsa. Siz bilirsiniz, o həmin 9 nəfərdən, 9 nəfərlərin onların müsahibələrini mən də oxudum. İstisna, yəni 3-4-cü çıxmamışdı. Ordaş toplanntından gəldilər, müsahibələr verdilər. Yəni əksəriyyəti qəbul edilməz münasibətlər, qeyri-səmimi mayda bədəl olurlar. Yəni o orası da var, yəni bu məsələnin <coughs> Cavad bəy, bizdə bir ata söz var deyir, dücəni payızda sayanlar. Əvvəl çox dücə olar, biri xəstəliklə gedər, biri görsən quş apardı, birin qırığı yedi, birin tülkiyədi. Yavaş-yavaş payızda bədəl olar ki, 30 dücədən 15-i qalıb. Mən demirəm o 15 qalanların biri mən olacağam. Demək istəyirəm ki, qoyun parlıman yaransın, qoyaq parlıman yaransın. Parluman yarananda çox şey bəlli olacaq. Hələlik çox iddialar var, fikirlər var. Mənim də bir fikrim var, sizin də biriniz var, hər kəsin bir fikri var. Parluman yarananda bəlli olacaq. Deməli Parlaman. üstə üstə siz sürgündə olan Cənubi Azərbaycan parlumanının yaranmasına müsbət baxırsınız. Əlbəttə vəzifədir. Müsbət yox, bizim vəzifəmizdir. Bunu qurmalıyıq biz. Hə. Gecikmişik. İndi indi başlayıbsa nə gözəl. Bəli. O zaman Rahmat bə e əlavəz olmasa çox qısa bir aradan sonra biz telefonlarımız açacağıq. Son zamanımız. Bəli, əziz vətəndaşlar, buyurun, qısa aradan sonra biz telefonlarımız açılacaq və bu mühüm mövzu haqqında çox istərdik ki, aktiv, yəni iştirak edəsiniz. Buyurun.